Salam, hörmətli müəllimlər. İlk dərsimizə başlayırıq. Hər birinizə uğurlar arzulayıram. İlk dərsimiz Təhsil Qanunu. Təhsil qanununda nələr əhatə olunub? Bizə vacib olan hissələri konspekt şəklində burada yığmışıq. Dövlət çərçivə sənədinin içində qeyd olunur ki, təhsil qanunu ilə 3 sual imtahanında bizi gözləyir. Deməli, təhsilin formaları, təhsil alma formaları, təhsilin pillələri və səviyyələri, təhsil prosesinin iştirakçıları, təhsil alanların hüquq və vəzifələri, təhsil verənlərin hüquq və vəzifələri, valideynlərin və ya digər qanuni nümayəndələrin hüquq və vəzifələri haqqında məlumat alacağıq. Modulun ki, təhsilin formaları. Təhsilin formaları Azərbaycan Respublikasında formal təhsil, qeyri-formal təhsil və informal olaraq üç qrupa bölünür. Formal təhsil o təhsildir ki, hansı ki biz hər birimiz orta məktəbi və ali məktəbi bitirərək sonda dövlət təhsil sənədinin verilməsi ilə başa çatdırmışıq. Deməli, formal təhsil dövlət təhsil sənədinin verilməsi ilə başa çatan təhsil formasıdır qeyri formal təhsil. Müxtəlif kurslarda, dərnəklərdə, yəni hər bir şagird əldə etdiyi müəyyən bir nailiyyətlər olur və onlara həmin deyək ki, kurslarda sənəd də verilir, hətta, yəni ki, sənəd də verilir, hansı kursu, dərnəyi bitirdiyinə görə. Amma yaddınıza saxlayın ki, həmin sənədlər Dövlət təhsil sənədi hesab olunmur. Ona görə də qarşımızda, yəni testlərdə bizə belə bir sual çıxacaq. Dövlət təhsil sənədinin verilməməsi ilə müşahidə olunan təhsil forması bu təbii ki, qeyri-formal təhsildir. Yəni bax bunu e, diqqətinizə saxlayın ki, formal təhsildə mütləq attestat, diplom alırıq. Qeyri-formal təhsildə isə dövlətin təhsil sənədini almırıq. Sadəcə olaraq həmin kursa dairnəyə aid olmuş sənədləri alırıq. Informal təhsil özünü təhsil yolu ilə biliklərə yiyələnməkdir. Hansı ki, biz özümüz məsələn internet vasitəsi ilə deyək ki, rəsmə marağımız var, hər hansısa bir peşəyə marağımız var. Biz özümüz onu müəyyən bir videolara baxaraq, həmçinin bir, yəni qrup işlərinə baxaraq özümüz özümüzü təhsilləndirmiş oluruq. Burada heç bir təhsil, yəni sənəddən söhbət getmir. Sadəcə olaraq yadınızda saxlayın, informal özünü təhsil yolu ilə təhsil, təhsil biliklərə yiyələnməkdir. Maddə 13. Təhsil alma formaları. Deməli, təhsilin formalarından danışdıq ki, formal Deməli, bunu özünüzdə bir e, kod kimi yaddınızda saxlayın. Yəni təhsilin forması elə formal FF kodu ilə yaddınızda saxlayın. Amma indi təhsil alma formasından danışırıq ki, deməli biz bu təhsili hansı şəkildə ala bilərik? Əyani, qiyabi, distant məsafədən və sərbəst externat. Əyani təhsil yəni hər kəsin gündəlik dərsə getdiyi, yəni gündəlik təlim şəraiti ilə müşahidə olunduğu bir təhsil alma formasıdır. Qəbi müəyyən müddətlərlə təhsil prosesinə cəlb olunmaqdır. Distant təhsilin, yə va bu hissəsinə diqqət edin. Azərbaycan Respublikasının, yəni təhsil qanununda belə bir, yəni distant təhsil var, ancaq bu təhsil alma formasının xüsusi proqramı yoxdur. Bu gün belə biz sizinlə onlayn şəkildə Yəni təhsillə cəlb olunuruqsa şagirdlərimiz, eləcə də tələbələrimiz bu, yəni distant təhsil hesab olunmur. Çünki hər birimiz əslində əyani və ya qiyabi təhsil formasının proqramı əsasında dərs keçirik. Ancaq yəni dünya dünya təhsil sistemində distant təhsilin özünün xüsusi proqramı olur. Sərbəst eksternat təhsil müxtəlif səbəblərdən İmomme təhsildən kənarda qalan şəxslərə təhsil almaq hüququ verir. Bu nə deməkdir? Məni bir səbəblən şagird məktəbini yarımçıq qoyur və illər keçdikdən sonra ona hər hansısa bir işə girdikdə attestat tələb olunur. Həmin o attestatı əldə etmək üçün Təhsil Nazirliyinin hər il elanı olur eksternat imtahan barəsində Təhsil Nazirinin saytında elan olur və həmin imtahanı statı olmayan insanlar müraciət edir. Onlara kurikulum təhsil proqramının hansı ki 11 il uşaqgətləyə keçirilən proqramın ümumi müəyyən başlıqlar altında proqram verilir. Və şəxs özü gedir, onu özü hazırlaşır, imtahana imtahanda iştirak edir. Yəni sərbəst müəyyən yollarla, üsullarla hazırlanır və imtahanda iştirak edir ki, sonunda ona dövlət təhsil sənədi verilsin. Ona görə də eksternal təhsil bir də vaxtından əvvəl bitirirəm. Məsələn, ibtidai təhsildə oxuyan şagirdlərin bəziləri çox istedadlı olurlar və onlar müraciət eləyir ki, artıq bu şagirdlər ibtidai təhsili tamamlamışlar. İbtidai təhsilin proqramı nədir isə 4 illik. Məsələn, 3-cü sinifdə oxuyan şagirdə 4-cü sinifin bütün proqramını imtahan edilir və şagird hamsına cavab verdikdən sonra bir pillə adlayaraq artıq ümmi təhsilin orta ümmi orta təhsil səviyyəsinə, yəni 5-ci sinifə keçmiş olur. Bundan başqa müəyyən təhsil alma formaları var ki, bunlara evdə təhsil və fərdi təhsil də deyilir. Evdə təhsil sağlamlıq imkanları məhdud uşaqlarla həyata keçirilir. Bunu heç vaxt unutmayın. Evdə təhsil yalnız məktəbə gələ bilməyən Sağlamlıq imkanları məhdud uşaqlara həyatı keçirilir. Fərdi təhsilisi uzun müddət təhsildən kənarda qalmış şəxslər üçün nəzərdə tutulur. Düzdür, fərdi təhsilin xüsusi istedadlı uşaqlar üçün də nəzərdə tutulub ki, xüsusi istedadlı uşaqlar üçün də məktəbdən ayrılır və onlara xüsusi şəkildə fərdi təhsil verilir. Bu proses yəni bizim təhsil sistemimizdə çox da yəni öndə olmadığına görə Daha çox biz müəyyən səbəblərdən təhsil müəyyən pilləsindən geridə qalır. Məsələn, şagird oxumalıdır 3-cü sinifdə, ancaq bu uşaq heç 1-ci sinifə getməyib. Həmin o şagird üçün fərdi təhsil təşkil olunur. Müəllimlər onu 3-cü sinifin səviyyəsinə qədər hazırla, hazırlayırlar ki, həmin şagird gəlib 3-cü sinifli uşaqlarla eyni səviyyədə təhsil ala bilsin. Və bundan başqa deyir ki, zəruri hallarda Müasir təhsil texnologiyalarına istifadə etməklə müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş qaydada digər təhsil alma formalarında tətbiq edilə bilər. Bu hissəni niyə qeyd etmişəm? Ola bilər qarşınıza yəni belə bir testin bir variantı da bu şəkildə çıxar. Unutmayın ki, deməli müasir təhsil təhsil texnologiyalarının əsasında digər təhsil alma formalarında tətbiq edilə bilər. Təhsilin pillələri və səviyyələri. İlk öncə qeyd edim ki, pillə səviyyədən üstündür. Bunu unutmayın. Pillə təhsilin səviyyəsindən üstündür. Məktəbə qədər təhsil pilləsi, səviyyəsi yoxdur. Ümumi təhsil pilləsi 3 səviyyəyə bölünür: ibtidai təhsil, ümumi orta təhsil, tam orta təhsil. Peşə təhsili Pilləsi özlüyündə 3 səviyyədə təşkil olunub. İlkin peşə təhsili, texniki peşə təhsili, yüksək texniki peşə təhsili. Orta ixtisas təhsili özü pillədir, heç bir səviyyəsi yoxdur. Ali təhsil pilləsi 3 səviyyədə özünü göstərir. Bakal Bakalavriat, tip təhsilində əsas baza ali tip təhsili, magistratura və ya rezidantura, doktorantura, adinktura. Hər bir təhsil pilləsi və səviyyəsi, mötərizədəkilər diqqət edin. Məktəbə qədər təhsil pilləsi və ümumi təhsil pilləsinin ibtidai təhsil səviyyəsi istisna olmaqla, digərləri yekun qiymətləndirilmənin və attestasiyanın nəticəsinə uyğun olaraq məzunlara dövlət nümunəli sənədin verilməsi ilə başa çatır. Yəni bu ə, imtahanda testdə sizin qarşınıza çıxsa Hər bir təhsil pilləsi və səviyyəsi, deyək ki, ümummilikdə dövlət nümunəli sənədin verilməsi ilə başa çatır. Mütləq orada bilməlisiniz ki, hər biri ıı, başa çatmır məktəbə qədər təhsil pilləsi ilə ibtidai təhsil səviyyəsi dövlət nümunəli sənədin verilməsi ilə başa çatmır. Və təhsilin pillələri, səviyyələri arasını unutmayın ki, qarşılıqlı əlaqə və varislik təmin olunur